Dostlar, deməli, seçki ilə bağlı bir neçə mövqe, iki mövqe daha doğrusu var idi əvvəlcədən. Çoxluq Azərbaycanda xalq, müxalifət, müxalifçi insanlar, blogerlər 90% hamısı seçkiyə gedib, seçkidən istifadə edib xalqı fəallaşdırmağın tərəfdarı idi. Əli Kərimli və onun yandaşları da blok, nədir? Blok deyirəm, boykotun tərəfdarı idi. Ki, oturaq evdə eləməliyib, özü bilə neyil edəsi, mani olmayaq, sakit diyorsun ölkədə. Proseslərin gedişi sübut elədi ki, nədir bu sübutlar? Mən dünən dedim, dairələrin birində hücum eləyib, namizədi döydülər, xəsarət yetirdilər. Bizim Müşir Əhmədliyə Bərdə dairəsində 98 ya 99-du, rəsmən İcra hakimiyyət səviyyəsində yaxın qohumuna zəng eləyib, tələb edərdə ki, geri götürsün. Eləcə də başqa namizədlərə. Və hamımızın gözü qarşısında o ciddi bir fark var. Heç bir partiya sədri ciddi deyə belə deyək də, güya son vaxtı siyasətdə olan, ortaqda olanların heç biri namizədliyini vermədi. Verməli yox. Onlara öz namizədliklərini verməyə icazə vermədilər. Yəni dövlət, hakimiyyət, rejim, Heydərizm, İlham Əliyev arvadı, barmağını tutdu, soxdu gözlərinə, dedi oturun yerimizdə, bu günə də pul vermişik, qeydiyyatdan keçirmişik, nəyənəmişik, qanunsuz olaraq, bu sizin bəhsinizdir. Siz ara, parlament ara. Olmaz, oturun yerinizdə. O gün mən dedim, burada prinsip nədir və hakimiyyət niyə belə narahatdır? Nəyə görə bu parlamentin tərkibi səni qane edirdisə, bunu niyə buraxırsan? Niyə bunu təzədən seçib, nə bilim, bizim xalqın milyonlarına pulu çörə atırsınız, seçki adı ilə mənimsiniz, niyə? Yoxsa səni qane eləmirsə bu parlamentin tərkibi, onda sən nəyə görə imkan vermirsən ki, xalq öz istədiyini seçsin? Deməli, hakimiyyət yeni adamların ortalığa çıxmasına qətiyyə maraqlı deyil. Çox narahatdır bundan. Və tanınmış adamların, ictimaiyyətə təsir edə biləcək adamların seçkidə iştirakını qətiyyən istəmir. Niyə? Çünki hər bir adam, tanınmış adamlardan söhbət gedir, siyasətçi, ziyalı, kim, hər bir adam seçki kampaniyası, təbliğat kampaniyası prosesində elə addımlar ata bilər, elə hərəkətlər eləyə bilər ki, bu qırılcıma çevrilə bilər və bu barıt anbarını yerlə yeksan edər. Hakimiyyət əldən gedər, xalq oyanar, qalxır. Ona görə də hakimiyyət çox ciddi cəhdlə çalışır ki, sakitlik olsun, heç bir fəallıq hiss olunmasın, fəal insanlar buraxılmasın. Onu deyim ki, Valide xanım artıq imzalarını toplayıb, yəqin ki, sabah təqdim edəcək, Müşfiq Əhmədli imzalarını toplayıb, təqdim edəcək, 5 dəqiqə bundan qabaq elə efir gedə-gedə mənə zəng elədi, hörmətli bizim Əvəz müəllim, Ordubad 6 saylı seçki dairəsindən 5 imza dedi toplamışam, hazırda hər şey təqdim edəcəm sabah. Yəni, mən dairələrdə, xeyli dairələrdə bizim deyəndə, yəni müstəqil insanlar namizədlər veriblər, sənədlərini təqdim ediblər. İndi onlardan səsini təsdiq edəcəklər namizədliyini, qəbul edəcəklər, görəcəksiniz. Bir sözlə, hakimiyyət insanların seçkidə fəallıq etməsini istəmir. Əli Kərim də istəmir. Niyə istəmir? Gəlin onun özündən dinləyək. Müxalifət lideri Əli Kərimli ilə söhbəti dinləyəcəksiniz. Buyurun. Öncə bir şeyə diqqət edin ki, ekranda bu görüntünüz var. Sanki belə bir görüntü yaradırlar ki, bu canlı efirdir. Qarime Zahid Əli Kərimlə canlı söhbət edir, debat aparır, bilmem, müsahibə alır. Amma əslində belə deyil. Siz diqqətlə baxın, Qarime Zahid gözündən nəsə oxuyur orada. Və bu anda ekrana qoyulan Əli Kərimin bu oturuşu ki var, onun reaksiyasına fikir verin, görün ki, onun reaksiyası bu verilən suala uyğundur, yoxsa yox. Və sonra Əli Kərimin özünün bu duruşunu danışmağa başlayanda duruşu ilə müqayisə eləyin, anlayacaqsınız ki, bunlar hamısı o qədər süni, o qədər saxta işlər görürlər ki, hər şeylər saxtadır, müsahibət də saxtadır. Peki Bugünkü canlı yerdə qalın. müsahibəmizdə ağırlıklı olaraq ülkədəki sərt ve ağır sosial şərtlərdən, əhalinin güzəran dərdlərindən, qayğılarından, eləcə də Azərbaycandakı seçki məsələsindən danışacağıq. Güman edirəm Amerika.
Adətən qayda belədir, bilirsiniz. Məsələn, mən danışanda, ya qonaq danışanda, onun danışığına bir reaksiya verirəm də, bir mimikamla zəhlə, deyilmi? İstər istəməz bir reaksiya verirsən. Siz baxın, görün, Əli Kərimlinin, ümumiyyətlə, Qənimə Zahidin o oxuduğu sualla Əli Kərimlinin bir təması varmı? Amerikadakı prezident seçkiləri və bu kampaniya zamanı alternativlərin elan etdikləri proqram niyyətləri də bütün dünyada olduğu kimi Azərbaycanda da maraqla izlənir və əlbəttə bu məsələyə də toxunacağıq. Əli bəy, bu dəfə müsahibəmizə ölkənin daxilindəki qaynar mövzularla başlamaq istəyirəm. Müşahidəmə görə indi xalqımızı ən çox incidən qiymət artımlarıdır. Minlərlə şəhidin canı bahasına azad edilmiş Şuşada İlham Əliyevin ailəsinə məxsus obyektlərdə bir çaynik çayın 32 manata verilməsi xəbəri məncə cəmaatı benzinin qiymətinin qalxmasından daha çox hiddətləndirdi. Salam Qəlimət bəy. Başa düşdünüz, baxın, ki verin dostlar. Fərqi gördünüz da. O bədən dili deyiləm, bəli dostlar, bu da yazmış sağ olsun. Bədən dilindən görürsünüz ki, saxtakarlıq deyə başdan ayağa. Bu heç. Diqqətlə qulaq asın, xahiş edirəm, Əli Kərimlinin seçki ilə bağlı dedikləri. Dostlar, bəri başdan deyim ki, 20 dəqiqə Əli Kərimlinin Qəlməz Zahidullah bu söhbətindən verəcəyəm. 20 dəqiqə təqribən, ya 21-22 dəqiqə Sərdar Cəlaloğlu'na. Çünki bugün səhər tezdən mən yüzlərlə mesaj almışam ki, hamı artıq Sərdar bəyin müraciətini ki, buna baxmışam mı, baxmışam mı? Təbii ki, baxmışam. Qardaş kimi ürəyim ağırsa da, nə qədər mənə ağır olsa da, millət və dövlət naminə hamının hərəkətinin düzgün qiymətini, obyekti qiymətini verməliyik. Dilləyək əvvəl Əli Kərimini. Niyə baykot edirik və baykotdan nəyə nail olmaq istəyirdilər? Vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Həqiqətən də son aylarda Azərbaycan hakimiyyəti dayanmadan qiymət artımına gedir və sizinlə tamamilə razıyam ki, çox maraqlıdır ki, bu qədər böyük və təsirli qiymət artımlarının arasında məhz Şuşada bir çayın iki 32 manata satılan, hətta bəzi məlumatlara görə 35 manata satılan, deməli çay adamları daha çox hiddətləndirdi. Bu 32 manat çayla bağlı dostlar, mənə də çoxlu atırlar, yazırlar, buna fikir bildir, ona nə fikir bildirəcəksən? Xoşun gəlmiş mi? Bəs bazar budur da, bəs. Bazar iqtisadiyyatı budur. Xoşun gəlmiş mi? Termosovetdən doldu, özü ilə rapor odur. Nə biləyim, nə bulağa deyilər o da şurada, mən bilmirəm, olmamışım o bulaqda. 30-10 qıraqda çayırsızı, çöldə termot tökürsə. Mən bu mal mənimdə satıram, baba bu istəkən suyu satıram 100 manata. İstəmirsən olma. İstəmirsən xoşun gəlmir olma. Bir dəfə mən demişəm axı sizə, bu bazar qiyməti nədir? İzləyəmişəm, yadıza gəlirmi? Toyuq, Mars, Kosmos, Hacıbala, yadıza gəlir. Deməli, dünyada böyük bir çaxınışma yaranır, dostlar. Qəlməz Zahidin, Əli Kərimlinin başa düşməsi üçün bu misalı deyim ki, bəlkə yadlarında qala. Böyük çaxınışma olur, nəsə atın bombada atırlar, nə edirlər Amerika Rusya, hamı görür ki, deyəsən, dünyanın axırı yaxınlaşıb, bir nəfər kəndli götürür, nə qədər toyuğu var, hamısını qəşək tez kəsib pörtlədir, qəşək pörtləməkli qızadır, nə edir, vırır, deyilir, qaçır Marsa. Bu Əli Kərim də baxır o tərəf bu tərəfə, görür ki, toyuq yozadı yox. Hökumətdən aldığı bugünə qədər nə qədər pullar var, hamısını yığır, atı düşürəyinə, gedir Marsa, görür bay, orada da bir əli sən qorur. Salam öyle ki, mənə iki tərəf, 500 yoxdur Marsa, ikisidir. Görür ki, səhər gəlir, yemək yeməlidir, acından ölür, Əli Kərim baxır görür ki, cibində dollardan, manatdan, başqa qızıldan, mızıldanmış, heç nə yoxdur. Acından ölür. Gör, Söngürü kişi açıb qabağına toyuğun budundan, zadından yeyir. Deyir ki, bəs ondan mənə demir. Deyir ki, satıram. Pulu inandı. Deyir ki, nesi verirsən? Deyir, baxır, toyuğun harasını istəyirsən. Deyir, budun. Deyir, 1 milyon dollar. Həkərimdə səbdəşir, deyir ki, boşu düşmədim. Toyuğun budur 1 milyon dolar, dəlisən sən. Deyir, hördüm, inadır ki, xoşun gəlmir olma. Deyir ki, onda döşünə çıxırlar. Misal üçün deyir, belə-belə, adısada mötçü ilə. Deyir, mötçü, deyir ki, mötçü sənə verirəm 100 min dolar yiyəsən. Pətənəsin, nəm, nəyim. Ay, ölür acından axı. Məcburdur, deyir, yox, mötçü 100 min dolar, mötçü ilə başlayıb mübahisə eləməyə.
Məhəmməd Hüseyn deyir ki, ya kişi, mən bax bazardır, satıram. Mənim satdığımda qiyməti budur. Xoşun gəlməyir almaq. Git başqasından al. Ali Kərim deyir ki, axı, bazarda səndən başqa satan yoxdur burada. Bir dən səndən başqası yoxdur. Deyir, ona görə də mən qoyduğum qiyməti bunu almağa məcbursan. Buna deyirlər, bazar qiyməti. Tələb və təklif. Əzizən vətənlər, mən görmüşəm o, aynən, o çıxmalar, bədbaxt uşağı. Sizin dalınıza lom soxdular. Sən əskər və zabitini məhv elədə tərdərdə. Sən binamus səsul çatmadın. Mən səs çatmayanlara deyirəm o sözləri. Sən gəlib, çayın qiymətində gələyənirsən. Sən dəlisənsən, gişsənsən, Tofiq Yaqubur həbsxanadadır. Sən bundan danışmırsan. Əvvəl Zeynalı həbsxanadadır, sən bundan danışmırsan. Nə bilim, Abzaz TV-nin qızları həbsxanadadır, sən bundan danışmırsan. Sənin jurnalistlərin təqib olunur, sən bundan danışmırsan. Gedirsən da çay içmə, deyirsən, ya bu nədə, çəkib qoyub ora ki, 32 manata çay ver. Əcəb edir, içmə. Bazar qiymətidir, Şuşaya getibirsən, 32-yə sənə ucuz verib, 32. Mən olsa verirəm 100-132-yə, canın çıxsın içmə. Get, ucuz yerdə tap orada yiyiz. Sən dövlətinin, millətini əldən vermişsən, sənin ananı ağladırlar, anana sahib çıxmırsan, çaydan danışsın, çayın qiymətindən. Bu təbii ki, Əli Kərimə Qərməzadə ayət deyilə bu mövzunu gündəmə gətirib sosial şəbəkələrdə başqatanlara deyirəm mən bu sözü və sizə deyirəm, əsəm vətənə aylın, belə şeylərə görə vaxt deməyə dəyməz. Min dəfə demişəm, əgər kanalizasiya küsəni batırırsa, küsəni təmizləməklə onu qarşılaya bilməzsə, nə eləməlisən? Birinci gibi Zadvişka deyirlər Ruslar. Zadvişkanı bağlamalısan. Krantı, mənbəyi bağlamalısan. O mənbə kimdir? O kanalizasiya hardan axır? İləmə Elifi arvadı Mehribandan. Bu rejimdən, bu rejim dəyişmədiysə Şuşada 32 manat deyirlər, 320 manat olacaq. Olsun, mənə nə? Olsun. İçmə. Aşkar, Azərbaycan xalqına onun mesajı verilir ki, sən heç kimsən. Sənin səsinə heç bir ehtiyacımız yoxdur. Onsuz da sənin səsin heç nəyi həll eləmir. Biz onsuz da seçkini sənsiz həll eləyəcəyik. İstədiyimiz protokolları yazacağıq. Bizim narahatçılığımız yoxdur ki, sənin nəsə xətrinə deyər, nədənsə acıqlanarsan, Azərbaycanlı tələbələrə bugün bizim divan tutmağımız xətrinə deyər, birdən sual verərsən ki, necə olur burada Azərbaycanda 8600 tələbə təhsilini yarım çıx qoyur, universitetlərdən xaric olunur, təhsil haqqını ödəyə bilmədiyi üçün, amma sən hökumətin ürəyi yanmır ona, gedib Birləşmiş Ərəb Əmirliyində təhsilə burs xərcləyən olmuşsan, Fransanın tərkibindəki Korsikada Azərbaycandan 5 dəfə varlı olan insanların təhsil xərcini ödəyən olmuşsan. Dostlar, Əli Kərimin dedikləri hamısı doğrudur. Amma deyə bilərsiniz mi, Əli Kərimin dediklərini aranızda bilməyən var mı? Əli Kərimin bu dedikləri var ha. Aranızda bütün bunları bilməyən var mı? Xaşəmə, həyə yox yazın. Çünki bu Əli Kərimin dedikləri ölkədə nə baş verir ha? Bunları siz bilirsiniz ya bilmirsiniz? Əzizən vətənlər, siyasətinin vəzifəsi xalqın bildiyini təkrar eləmək deyil, pafosundan belə. Yox, siyasətinin vəzifəsi vəziyyəti dəyişdirməkdir. Xalqın bildiklərini islah eləməkdir mənfələri. Hakimiyyətə gəlib onu düzgün idarə eləməkdir. Yoxsa xalqın bildiklərini təkrarlamaqla siyasət sumana var ki, nə mənası var? Birdən azərbaycanlılar bu sualı verər deyə bir qayğısı yoxdur. Birdən azərbaycanlılar sual verər ki, yaxşı necə olur ki, sən azərbaycanlıları bu neçə minin ərzində kənd təsarifatı ilə məşğul olan azərbaycanlıları o vəziyyətə gətirib çıxarmışsan ki, indi biz özümüz yeməyə buğda istehsal edə bilmirik. Azərbaycanda hakimiyyəti zəbt etmiş dəstə özünü o qədər cəzasız hiss edir ki, Azərbaycanda saxtakarlıq və repressiya mexanizmini o qədər təkmilləşdirib ki, artıq Azərbaycan xalqı bu ölkədə saya salınmır. Azərbaycan xalqı ilə hesablaşmırlar. Dostlar, bir qardaşımız zəng edib, xahiş edir ki, sözüm var. Alo, buyurun, efirdəsiniz. Axşamınız xeyir olsun, qurban bəy. Azərbaycan ailəsində salamlayıram. Aynen. Azərbaycan xalqı, səbirli xalqı salamlayıram. Qurban bəy, Əli Kərimli, o da bizim canımızdır, o da bizdəndir. Təbii, təbii. Amma Əli Kərimli bugünkü gündə, bu seçkilər ərəfəsində
Mən bir sizinlə istinad etmək istəyirəm. Əli Kərimlinin ən böyük səhvi harda oldu? Bir gün hər şeyi keçmək olar. Qurban bəy, tərtər hadisələrin ilk o zərtək içərdə olanları ki, bıraxdılar, azad elədilər. Əli Kərimli onda yapışmalıydı tərtər mövzusunda və efirdən də çəkilməməli. Bütün efirlərdə daima tərtərdə seydi. Mən sizi inandırım. Allaha and olsun ki, bugünkü gündə xalq meydandaydı. Özü Əli Kərimlinin statusu var, Qurban bəy. Xalq dalıca gedir. Amma tərtər hadisəsinə görə zərər çəkənlərin ən azından validən ayın yanında oradan çıxan adamlar ki, var idi, 18 neçə nəfər, 19 nəfər. Onların yanında olsaydı, onların yanında çıxış versəydi, and olsun Allaha, bu dəqiqə meydanda insanlar evə getmirdi. Bunu mən sizə deyim. Tam doğru. Yenə də gecdir, Əli bəy, yenə də gecdir. Əli bəy, nəsə şans var, eləyə bilər bunu. Sağ ol. Sağ ol, təşəkkürlər, çox sağ olun. Tamamilə doğru. Tamamilə doğru, amma hamısı maskası düşüb artıq. Ona açıq-aşkar gizlətmədən zülm edirlər. Əli bəy Milli Məclisə 1 sentyabra təyin olunmuşdur, nağarası seçkilər. Bu qərimədə suavi və Allah robot elə bəd vaxt oğlu. Əgər bu üzvə debatdırsa, adam kimi üzvdü suarı və sən nəsə oxursan orada? Sənin kampaniya dövrünün artıq yarıya qədəri arxada qalır. Sizin seçki şovusunu, boykot qərarınıza cəmiyyətin münasibəti sizi qani edirmi? Sizi də bu seçki adlı bataqlıqda iştiraka istirarla çağıran kiçik bir qrup adam sizcə nəyə görə hələ də sakitləşmir? Baxmayaraq ki, siz dəfələrlə ötən əsrin 90-cı illəri və 2000-ci illərlə indiki dövrün fərqlərini açıq-aşkar izah etmişsiniz. Ancaq müxalifətə müxalifət istirarla sual edir ki, nəyə görə əvvəllər seçkilərdə iştirak edirdiniz, indi isə etmirsiniz? Dostlar, bu sualı biz verə bilirsiniz. Əvvəla şəxsən nə mən, nə bizim efirdən kimsə, kimisə o cümlədən də əlini seçkidə iştirakı çağırıb eləmir qətiyyən. Bu da hüququd iştirak eləməz. Bizim iradımız başqa şeyədir, bundan təkrarlayıram qənimət, bu sualı bir də verərsən ona. Gözün getmirsən, getmə. Sən niyə bu seçkidən istifadə eləyib, xalqı fəallaşdırıb rejimin üstə qaldıran adamları o cümlədə məni və bizim Azərfirdim ailəsini, xəyanətkar bu dəqiqədə sualına verə bataqlığa batan, təhqir eləyib, söv təhqir edirsiniz, niyə? Siz 95-2000-di özə etiraf eləyəcək. İştək eləmişsiniz, eyni vəziyyətdə. Özdə o vaxt indikidən ağır edin, mən sizə subut eləyəcəm hər şeyi. Getsən, getmə, sizi kimi çağıran seçkiyə? Götsən, seçkiyə getsən nə olacaq, getməsən nə olacaq? Səni mənə vəli adam sayın yoxdur bu ölkədə. İkincisi də sənin səsindən heç nə, iştirakıdan heç asıl deyil bu ölkədə. Azərbaycan xalqı onsuz da, belə deyim, nəsə, öldürülüb ruhən, sındırılıb. Millət onsuz da baykot edir də. Sən gör, millətin səviyyəsində yenib, toplumun çoxluğun səviyyə yenib. Onunla bərabər evdə oturmaqla nə əldə edəcəksən? Heç bir şey. Söhbə bundan gedir. Amma baykotla nə əldə eləmək mümkündür? Bu suala görə Əli Kərim necə cavab verir? Qənimət bəy, ümumiyyətlə bu dırnaqarası seçki kampaniyası o qədər səssizcə gedir ki, insanlar o qədər kütlə bir şəkildə bu seçkiləri ignor eləyiblər ki, hətta ara bir mən müşahidə edirəm ki, bizim seçkiləri baykot etmək qərarımız olmasaydı, heç çox insanların xəbəri olmayacaqdı ki, Azərbaycanda seçki keçirilir. İndi dostlar, mən sizə bir sual verəcəyəm. İstəyirəm elə bu sualı gəlməsən də cavab verəsən. Həssən vətənlər, necə bilirsiniz? Bir siyasətçi seçki zamanı xalqın sakitliyinə sevinməlidir, yoxsa narahat olmalıdır. Bir siyasətçi seçki zamanı xalqın səssizliyinə, sakitliyinə, laqeydliyinə sevinməlidir, yoxsa narahat olmalıdır. Lütfən hamı cavabını yazsın. Təşkür edirəm, bir siyasətçi seçki zamanı xalqın səssizliyinə, sakitliyinə, laqeydliyinə sevinməlidir, yoxsa narahat olmalıdır.
Amma yazın narahat olmalıdır. Bu siyasətin qanunudur bu. Bu əlifbadır bu. Bunu bilməyə ağıl lazım deyil. İndi bundan ikinci sual yaranır. Siyasətin narahat olmalıdırsa nə etməlidir? Əgər vətəndaşların seçki zamanı pasivliyi narahat edici bir amildirsə, onda siyasətçi nə etməlidir? Siyasətçinin vəzifəsi nədir dostlar? Xahiş edirəm, suala cavab verin. Zəng edən cavab verə bilərsiniz, fərqi yoxdur. İstənilən cəhbəçi zəng eləyib, öz fikrini deyə bilər. Ham, alo. Please stay on the line a few seconds. Şimdi boşa düşmədim, ingilizcə mənə. Yazın və yaxud da zəng edin, fikrinizi deyin. Sual belədir. Təbii ki, seçki zamanı cavabların sanmışsın doğru, qəbul. Seçki zamanı sessizlərin ətalətli içində olması, laqeyd olması, sakitliyi narahat edici bir vəziyyətdir. Və belə bir vəziyyətdə siyasətçi nə etməlidir? Hamı yazın, narahat olmalıdır. Bildik, narahat olmalıdır. Nə etməlidir bəs? Narahat olmalıdır, mən narahat olur, affı eləməklə iş bitirmi? Zəhmət olmaz, hamı desin. Nə etməlidir? Siyasətçinin işi nədir? Belə vəziyyətdə. Bu narahat edici vəziyyətdə nə etməlidir siyasətçi? Seçki çağırış eləməlidir. Xalqı təşkilatlandırmalıdır. Xalqa səslənməlidir. Xalqa hər həkətə gətirməlidir. Milləti ayağa qaldırmalıdır. Bəli, seçkiyə gedib sonra səsini qorumalıdır və s. Deyənmadır, hamı yazır. Baxın. Lütfən. Əsəl vətənlər. Bir dənə də zəng gəldi görə. Qardaşlar, mənə zəng edib sonra əgər söndürəsən, sən niyə zəng edirsən? Mən bu efirdəyəm, danışıram. Sən zəng edirsən, Səid Abbasov. Mən sənin telefonu qəbul edirəm, sən söndürürsən. Danışmayasın, sən niyə zəng edirsən? Yəni, bizim seçkiləri baykot qərarımız daha çox ictimai müzakirələrə səbəb olub, nəinki seçkilərin özü. Mən seçkilərin haradasa müzakirə olunduğunu görmürəm. Müzakirənin mütləq əksəriyyəti bizim real müxalifətin, Xalq Cəbhəsi və Milli Şuranın bu seçkilərə qatılmaması ilə bağlı, baykot qərarı ilə bağlı olan müzakirələrdir. Bax, bu birincisi, bu tezis təkcə sübut edir ki, ölkədə seçki institutunu Əliyevlər hakimiyyəti hansı həddə qədər öldürüblər. İkincisi, adam özü etiraf edir ki, Azərbaycanda seçki institutu öldürülüb, Əliyevlər öldürüb özdə. O ölü seçki institutu ilə bu adam şu mandata, parlamentdə mandat alıb vaxtı ilə. Doğrudan mı ölübüş? Deyəsən, Əli, o vaxtı nə seçki sistemi ölübüş, nə sən? Ölüdürsə, mandatı ölüdən almışsan. Açığı, biz seçkiləri baykot eləyib və sonra da nail olmamışıq ki, xalq da baykot eləsin. Bunu açıq etiraf eləyirəm. Əvvəlcə... Bunu tamamilə doğru etiraf eləyir. Diqqətəm ki, verin. Xalq bu seçkiləri baykot eləmək qərarını verib və biz xalqın qərarını vermişik. İndi mən sizə bir sual verəm, dostlar. Xalq baykot qərarını verib, biz də baykot qərarı vermiş nə deməkdir? Dünyanın hansı ölkəsində xalq baykot qərarı verir və bu baykot qərarını xalq necə verir? Deyə bilərsin mənə. Qərməz abi, sual da verərsən ona. Növbəti yazında yaz göndər. Sonuç denən ki, sən canlı danışa bilmirsiniz deyə sual verə bilmirsən də vaxtdan bura düşürəm səni. Onda sonuç denən ki, ay ay, bu xalq baykot qərarını necə verir? Əsən vətənlər, xalq baykot qərarı vermir. Xalqın ruhunu sındırıbsan sən müxalifətlə hakimiyyət bir yerdə, xalqın inamını itiribsiniz, xalq küskünləşib, xalq inamını itirib, xalq ümidlərini itirib seçkiyə, sizlərə. Ona görə oturub evində sakitsənə. Dostlar, imza toplama mərasimində elə hadisələrə biz rast gəlirik ki,
biz bildiğimizden ve halkımızın vaziyeti biz bildiğimizden 100 defa, 1000 defa ağırdı. 1000 defa ağırdı. Halk necə bu karar verir? Bu halkın o karar verme mexanizmi necədir? Deyebilirsiniz mi? Biz devam edelim. Deyək ki, insanlara xoş gəlmək üçün deyilən söz deyil. Mən konkret bunu ifadə edəcəm. Bir daha yadınıza salıram. Qənimət bəy, sizin rəhbəri olduğunuz Azərbaycan Saati kanalı hal-hazırda Azərbaycan müxalifətinin ən önəmli tribunalarından biri, yəqin ki, birincisidir. Və siz bizim seçkilərdə iştirakla bağlı, yəni boykotla bağlı qərarımızdan əvvəl sorğu keçirmişdiniz. Həmin sorğuda iştirak edən 6000 nəfərə yaxın adam baxına, özünün deməli siyasətdən uzaq davranışını apolitik vəziyyətdə olan küskünləşdirilmiş, tayindən küsmüş, bunu özünün iştirakı ilə ümitsizləşdirilmiş kütlənin səs verməsi də əsaslandırmağa çalışır. Adam hələ anlamır, başa düşmür ki, siyasətinin vəzifəsi xalqı su gəlib diriltməkdir. Siyasətinin vəzifəsi xalqı kütləni siyasi prosesə qoşmaqdır. Onun köməyi ilə, onun iştirakı ilə nəsəl eləməkdir. Yoxsa xalq kütləsi olmayınsa sən kimsə ki, sən kimi sayını? Sənin arxında qüvvə yoxdursa, sosial baza, sən adam yerə kimdir qoyan? Adam özünün, deməli, xəyanətini, bu adam, Əli Kərimli, öz xəyanətini görür, nəyə əsaslandırır? Bizim soydaşımızın, yəni o protest elektoratının, razıyam ki, bu bir mənalı şəkildə bütün cəmiyyətin ovqatını əks elətdirmir. Amma müxalifətin əsas elektoratının ovqatını əks elətdirir. Və həmin o sorğuda 92% təyin olunmuş seçkiləri seçki şousu adlandırırdı, daha 4% də maraqlanmadığını deyirdi. Yəni, təyin olunmuş seçkiləri ciddi alan yalnız 4% idi. Yəni, bizim əgər elektoratımızın nüvəsində... Bir dənə zəngimiz var, amma iç səsi gəldi, sən oradan boşa düşmədim. Alo! Bəli! Qardaş, orada iç səsi gəldi, o səsləri yığışdırıq, xarş edirəm. İç səsi yoxdur, burada qurban, mənim telefon, cəbri sözüm. Ay qədər iç səsi gəlir, olmadı səninki, bəyətə hava veriyik, orada deyil iç səsi yoxdur axı. Ooo, Məhərrəm qardaşım, xoş gördün, nə var, nə yox? Salam, Urban bəy, hayli, hayliler, hayli akşamlar. Ay qardaş, sən çoxdan yoxsan, səhsiz adın yox, darıxmışsan siz. Buyur. Urban bəy, Türkiyədəyim, bayağı zamandır Türkiyədəyim. Eşk olsun. Onun üçün arayamadım, kusura bakmayın. Herkesi selamlıyorum buradan, herkese saygılar, sevgiler. Kurban Bey, ben buradan Müşfik kardeşimizi dinledikten sonra, gerçi yayını her gün dinliyorum, Müşfik kardeşimizin o Fatma Yıldırım kimdir diye merak ediyorsanız, benim tahminim Türk bir tanesinin evlenmiş güya Türk kimliği olan birisiyle evlenmiş. Bəli. Azerbaycan'da Türkiye iş yaptırmayacaklarına göre onu araştırın, arkasından Türk kimliği olan PKK'nın nümayəndəsi çıxacağını görürsünüz. 100% elədir. Onun için bunlar önemli şeyler. Gerçi benim Azerbaycan'ın iç işlerine karışma gibi bir derdim yok. Fakat milletin bu çektiği acı, ızdırabı beni rahatsız ettiğinden dolayı ben lakayt kalamam bu olaya. Müşfik kardeşimi, valide anayı, diğer Namzet Bey'i lütfen destekleyin. Halk, millet, bakın ben o Cumhurbaşkanı'nın yani İlham Aliyev'in seçiminde ben defalarca acı, böyle zehir zemberek kelimeler kullanarak konuştum. Gittiniz evinizde oturdunuz. Bugün oturmayın. Geleceğiniz için bak, bu sizin son şansınız. Bir 5 ilinizi tekrar zibilliğe açmayın. Her şeyden korkmayın. Gidin, reyinizi verin ve namzetlerinizin de yanında, dalında durun. Hiç kime hiçbir şey diyemezler. Korkmayın. Çünkü artık Azerbaycan'ın gidişatının dünya platformunda hangi kaydada gittiğini bütün dünya devletleri bilir. Siz orada reyinizin arkasında durmasanız, gidin durun, koy onlar sizi deneylesin. Hiç de durmaz. Onsuz da aparıp teker teker birer başınıza it oynatırlar. Gidin orada o gün metbuat olacak, orada o gün şeylerde olacak, ne derler,
kamerasılar da olacak, orada prese yani yayıncılar da olacak. Koysun başınıza dernek kurulunda, biz de burada 80 milyon da koyunu görsün. Görsün ki Azerbaycan hansı gündedir, o zaman bizim de parlamentlerin danışmaya dilleri olsun. Siz gidip evinizde oturup tek tek gelip seçip apardıkları zaman bu metbuata yansımır. Burada Türk halkı ve Türk parlamenterde ele bilir ki bunlar münferit olaylardır. Daha münferit şeylerdir. Her devlette olabilir. Çünkü onlar sizi oğru kimin, onlar sizi narkoman kimin prezenten yapırlar. Onlar yani getirirler metbuata. Onun için de sizin derdiniz, sizin problemleriniz hamısı ne diyorlar, kalçanın altında süpürülen zibil kimin kalır. Toplu olarak gideceksiniz, namzetlerinizi yanlandıracaksınız, öz geleceğinizi, uşaklarınızın geleceğini ancak bile hılas edebilirsiniz. Benim söyleyeceklerim bu kadar. Eşk olsun. Buradan herkese saygılar, sevgiler diliyorum. Bu arada namzetlerimize Kurban Bey bir tane şey açılması lazım. Bir hesap açın namzetlerimizin bugün de maddi desteği. Bu kampanya başlayanda ilerleyecek. Yollar olacak. Kampanya başlayanda herkes hesabını diyecek. Bir cihaz yazıyor. Hamılıkça bunlara katılmamız lazım. Onları finansiyel olarak desteklememiz lazım. Çünkü onların karşıları olacak. Onu da indiden düşünmek lazım. Eşk olsun. Teşekkürler var o kardeşim. Sağ ol. Evet. Hadi sağ ol. İnşallah o hesap meselesine gelende bir hamı hesabını verecekti, biz yayacağız onu dostlar. Bir dakika Elkerim'in dinleyi akıllı sonra zeng edeyim. Bu ofgat var insan. Biz necə fərqli qərar verə bilərdik? Deməli ki, biz elektoratımızın özünün mövqeyi ilə, xalqın mövqeyi ilə hesablaşmışıq. Əslində, bir az fərqli şəkildə başqa yerdə keçirilən sorğularda da oxşar nəticələrdir. Azərbaycan xalqın hamılıqla bu seçkiləri baykot edir. Niyə görə? Bu tamamilə doğrudur dostlar. Azərbaycan xalqı hamılıqla yox, əksəriyyəti küçüb taliyinə inamı itiribdir, yüksəkdir, laqeyddir hadi dövlətin, taliyinin laqeyddir xalq. Bu həqiqət fakt belədir, amma siyasətçiniz olmalıdır. Siyasətçinin vəzifəsi nədir? Siz bugünə qədər dünyada hansı dövlətdə belə bir şey görmüşsünüz ki, hətta Afrika dövlətlərində belə, o deyilə banan rezqaları. Harada görmüşsünüz ki, siyasətçi çıxsa deyilə deyilsin ki, mənim xalqım laqeyddir deyə mən də laqeyd olmalıyam. Və mən də ona dəstək verirəm. Belə bir siyasətçi yer üzündə tanıyırsınızmı? Hələ yox, xahiş edirəm. Səhbəsiləsindən xahiş edirəm. Tanıyırsa deyin, yazın bura. Biz də gedək, oxuyardan öyrənək bu siyasəti. Xalq laqeyddir deyə mən də laqeydəm. Xalq ümitsiz deyə mən də ümitsizəm. Getmirəm seçkiyə. Belə bir fakt. Yer kürəsində bu günə də olub olmayıb. Zəhmət olmasın. Varsa yazın biz bilək. Ona görə yox ki, seçicilərə nifrət edirlər. Seçicidən ötürü hamı can atır. Hamıdan artıq biz can atırıq. Biz tələb edirik seçicilərə. Amma hamı artıq fərqindədir ki, Azərbaycanda indi seçki keçirilmir. Az əvvəl bizim danışdığımız bu kütləvi qiymət, cərmə, artımları təkcə o sübut edirdi. Dünyanın heç bir yerində seçkiyə gedən hökumət belə şeylər eləmir. Deməli ki, Azərbaycanda seçki yoxdur. Təkcə... Ay, baxın da hələ adam anlamır, hökumət belə eləyir. Dostlar, doğrudan dünyanın heç bir yerində seçki qabağı hökumətlər qiymət qaldırmır. Xalqı özündən incik salmır. Bəs Heydər Əzmiyyə bunu belə eləyir. Bu adam hələ anlamır bu şeyləri. Bəli, məhz xalqı küstürmək üçün, xalqın inamını bir dəfəlik kökündən baltalamaq üçün deyəm, sən saymıram, adam saymıram, sən kimsə sən seçki qiymət qalxacaq, yol xərci yanacaq qalxacaq, avtobusların qiyməti qalxacaq, metro qalxacaq. Budur. Niyə? Çünki bu rejim dostlar, xalqın seçkidə iştirakını it kimi qorxur. İt kimi ha. Xalqın fəallaşmasından qorxur bu rejim. Ona görə bu adımlar da həyatsızcasına. Əli Kərimlə bundan çıxardığı nəticəyə baxır. Hökumətin özünün fəaliyyəti də bunu göstərir. Və Azərbaycanlılar da dönə-dönə yanılıblar, ümid edib yanılıblar və artıq belə deyə, gözləri qorxublar. Burada artıq ehtirafdır. Bəli, Azərbaycan xalqı sənə ümid edib. İsa Qəmbər ümid eləyib, Sərdar Cəlaloğluna ümid eləyib, yanılıblar sonunda. Ona görə indiki ruh düşkünlüyü var. Biz isə çalışırıq ki, ölünü dirildək. Qoşaq proseslərə izah eləyək xalqımıza ki, cəmat, bu qaydada 30 ildir davam eləyirsiniz, nəticə yoxdur. 300 ildə belə geçsə, nəticə olmayacaqdır. Nə eləmək lazımdır? Fəallıq eləmək lazımdır.
Çıxmaq lazım yüksələrə, şəhid olmaq üçün hazır olmaq lazımdır. Səsimiz üçün, namusumuz üçün, dövlətimiz üçün şəhid olmağa hazır olmasaq, heç nə dəyişməyəcəkdir. Dostlar, indi bugünkü nəticə nə göstərir? Onu göstərir ki, boykot tərəfdarı tək əli deyilmiş. Hakimiyyət də boykot tərəfdarıdır. Başqa siyasi partiyaları da. Biraz da Sərdar Zarlıq onu dinləyəndə görəcəksiniz. Artıq hamı dərk edir ki, ölkədə real seçkilərin söhbət getmir. Və o cümlədə biz partiyamızın da tabanının istədiyi qərarı vermişik. Baxın, bundan əvvəl mən danışmışdım. Partiyanın rəyasət heyətində və Milli Şura Koordinasiya Mərkəzində mövqeyi yeşdirdiklədi. Xalq cəhbəsinin rayon şöbə sədirlərinin arasında mövqeyi yeşdirdiklədi ki, baykot olmalıdır. Ali Məclisdə də bizim qərarımız yeşdirdiklə qəbul olundu. Bütün üzvlərimizin arasında açdığımız ictimai müzakirələrdə isə bütün bu minlərlə cəhbəsinin arasında 3 ya da 4 nəfər seçicidə iştirak etmək variantını təklif elədi. Baxın, neçə min adamın arasında. Normal, dedilər fikirlərini, eşitdik, özləri də gördülər ki, mütləq azadlar. Heç kimdə, demək, seçicidə iştirak eləyək deyənlərə heç nə deyəsi deyil. Bunu da dərhal vurgulayam. Amma... Halbuki yalan deyir, ha? Seçdə iştirak edənlərə xain, satqın, hamı söylə. Deyirsə, axı axşama qədər sosial şəbəkələrdə bu gedərin ətrafında bir 50-60 öz əxlaqında adamlar var, ancaq söhüş təhqirlə məşğuldurlar. Və sualı verəndə, qənimətin özünü verdiyi suala baxın, bu bataqlığa siz də qatılmaq istəyirlər. 95-ci ilə ərura bataqlıq olubsa, 95-ci ilə o bataqlıqda olan siz olmuşsunuz, ya gənimət, ay Ali. Sən olmuşsan, bu bataqlığın içində gedib mandat alver eləyən. Azərbaycan xalqını bir deyirik ki, qaldıraq ayağa seçkidən istifadə eləyək. Çalışaq, cəhd eləyək qaldırmağa. Alınır, alınmaz başqa məsələdir. Amma cəhd eləyək. Hakimiyyət dostlar, boykot tərəfdarıdır. Namizədləri geri çəkməyə çalışırlar. Baxın, imza toplama demək, kampaniyasında adamların vəsiqələrini alıblar. Çox adam qorxusundan da deyə bilmir ha bunu. Mənə artıq bugündən tezdən başlayıblar, müəllimlər yazırlar filan. Bu bədədə 6 nömrəli məktəbin bir müəllimi mənə yazdı ki, qardaş, vəziyyət verənsidir. Mənim arvadımı məcbur edirlər ki, belə bir hərəkət eləsin. Mən istəyirəm sən biləsən. Mənim arvadım fahişə deyil. Dedim, yox, sənin arvadın bu işi eləcəsə o fahişədir. Məndən incimə. Bunun başqa adı zədə ola bilməz. Mənim səsimi satan adam anasının bacısını satandır. Özün satandır, fahişət əxlaqsızdır. Bunun başqa adı yoxdur. Deməli, bu xalq cəhbəsinin və müxalif mövqeyli vətəndaşların yeşdirliyə yaxın mövqeyidir ki, bu seçki deyil və belə bir tamaşadar olmaq olmaz. Yəni, bizim başqa cür qərar verməyimiz əslində qeyri-adi olardı. Amma indi isə əgər Azərbaycan xalqı da baykot istəyirsə və müxalifətin elektoratı da və müxalifətin əsas hərəkət verici qüvvəsi olan minlərlə cəhbəsi də baykot deyirsə, belə bir məqamda bizim yığışıb siyasi rəhbərlik olaraq bütün bu insanların mövqeyinə zidd olaraq iştirak qərarımız versəydik, o qeyri-adi olardı və o ciddi müzakirə olunmalı olardı. Dostlar, mən sizdən bir istəyirəm, sual cavab alam. Bugün lazım gəlsə efiri uzadacaq 3 saat, 4 saat, 5 saat, çalışacaq indi nə qədər gözümüz səssə. Çünki bugün Sərdar bəy və başqalarını da vermək istəyirəm ki, özünüz bugün müqayisə edə bilərsiniz. Azərbaycan xalqı baykotun tərəfdarıdır, yoxsa qanunlu seçkinin? Bir də fikirləşirsiniz. Sən bax xalq olaraq, Adalet Fədinin ailəsinin 142 min üzvü var hal-hazırda. Siz nəyin tərəfdarısınız? Seçkini baykot eləməyin tərəfdarısınız, yoxsa qanun seçkilərin tərəfdarısınız. Hamı xarşım fikrini yazsın. Enur Quruzadə yazı seçkinin. İlham Bağırlı yazı seçkinin. Elman Əzizov qanun seçki. Qanun seçki. İllər Əliyev yazı baykot tərəfdarıyım mən. Haqqadaray yazı seçki. Özü söhbət pəncərəsində görürsünüz ki, əksəriyyə yazır ki, mən seçkinin, yəni qanun seçkinin tərəfdarıyam. Başında ağlı olan hər bir adam, hər bir vətəndaş, təbii ki, qanun seçkinin tərəfindədir.
Burada mən istəyirəm Əli Kərimli də, Qənimə Zahid də, onların tərəfdarları da, Sıravi Azərbaycan vətəndaşı da, bizi dinləyən insanlar da bir şeyin fərqində olsunlar. Boykot, dediyim kimi, o zaman baş verir ki, eləmək olur ki, boykotda nəticə olsun. Yəni, yetərsəyi olsun, boykotla sən o seçkinin baş tutmasına mani olasın. Belə bir imkan bugün yoxdur. Üç nəfərdə seçki geçsə, seçki baş tutmuş sayılır. Deməli, yetər say olmayan bir yerdə boykota çağırış tam mənasız şeydir. Əsl xəyanət budur, bunların dili ilə desək. Əsl xəyanət budur. Sən xalqın savaşlığını istifadə edib, öz xəyanətini bu qaydada yerdəsən, xalqı qəbul elətdirəsən. Yetər say yoxdursa, nə boykot? Xalqa isə qanun seçki lazımdır. Bəs qanunu seçki keçirmək üçün nə etməliyik? Mülküdə hakimiyyəti zəbt ediblər, adam elə bir dədəsin bostanı dilləməli, istədiyi kimdə hərəkət eləyir. Bizə də qanun seçki lazımdır ki, özümüzə parlament formalaşdıraq, xalq hakimiyyəti formalaşdıraq. Nəyə deməliyik? Bakut eləməliyik, utmalıq evimizdə ki, sən istədiyin elə, yox. Mən təklif edirəm ki, azərən əhəmətənlərim, biz ələlə verib ölkədə qanunu seçki keçirilməsinə nail olmalıyıq. Və biz bu seçkinin, indiki seçki var adı ilə gedirək oyunbazlıq, bunun baş tutmasına imkan verməməliyik. Məqsədimiz bizim budur. Xalqı qaldırıb ayağa, seçkinin nəticələrinin tanınmasına imkan verməyək, sayılmasına imkan verməyək, eylən olunmasına imkan verməyək və bilirik ki, saxtalaşdırır bu seçki. Artıq seçki qabağındadır. Bunun üçün xalqı fəallaşdırmaq lazımdır. Xalqı qoşmaq lazımdır prosesə. Xalq görsün ki, onun qapısını döydülər. Müşüq Əhmətli deyir ki, getdiyim qapıda mənə deyirlər ki, biz ilk dəfə adam görürük ki, kəndimizdə. Gəli deyim, mən siz səsinizi, imzanızı almaq üçün gəlmişəm. Mən indi efir qutarandan sonra, bu materialları verəndən sonra hamızdan soruşacaqam. Kimin qapısına gəlib, hansı partiyadan imza işləyiblər? Kime imza işləyiblər? Bunu da biz araşdıracaq. İzləyək. Mən razıyam ki, kampaniyanın hələ ilk mərhələsində az sayılı adamlar, dedim ki, partiyamızın içindən də, üzvlərdən də oldu belə az sayılı adamlar, həm müxalifətə yaxın, həm kənardan ictimai siyasi fəaliyyətlə məşğul olan adamların arasında az sayılı adamlar səmimi fikirlərlə seçkidə gedib, seçki yolu ilə fəallaşdırmaq, yaratmaq və fəallıq yaradıb mübarizəni seçki vasitəsilə aparmaq kimi təkliflərdə oldular. Çünki biz özümüz də əvvəllər bir neçə dəfə seçkilərdə iştirak eləmişik. Yəni biz... Ha dostu, etiraf edirlər, görürsünüz, iştirak eləmişik. Həmin MSK-dır, həmin rejimdir, həmin hakimiyyətdir, həmin şərtlərdir. Əksinə, indi şərtlər daha yaxşıdır. Nəyə yaxşı deyəcəm mən sizə birazdan o söhbəkə məhdubatı çıxanda. Biz apriori seçkilərdə iştirak səhvdir, seçkilərdə iştirak etməmək doğrudur kimi bir fikirdə deyil ki, hər zaman şəraitə baxmalıdır bu. İndi məsələn, bizim təcrübəmiz çoxdur. Biz dəfələrlə yanmışıq bu saxta seçkilərin alovunda. Bunlar hamısı etiraf da ki, adam dəfələrə yanıb özü başa düşür, anlayır, gedib oyunda iştirak edib, amma yanmayıb, mandat alıbdır. Mandat alıb. Gedib otur parlamentdə və Azərbaycan parlamentinə, əzizən vətənlər, müxalifətin adından gedib Avroparlamentdə təmsil edib bu adam. Gedib Avropa, mən ona deyəndə ki, o vaxtı 2000-ci parlament seçkilərində. Mənə məhbub yazdım ki, mən həbsarıdayım, siz neyin deyirsiniz? Bu qədər siyasi məhbubsuz, getmişsiniz, səs verir, iştirak edirsiniz, mandat arası yox ki, alver edirsiniz. Məhbisini də cavab vermişdi, amma bu bəli. Ki, mən gedirəm Avropa parlamentdə deyəm ki, bu parlament qanunsuzdur. Dedim, bədbaxt oğlu, onlar sizin kimi düşünmürlər, sənə deyərlər ki, ya filan filan, o parlament qanunsuzdur, sən kimsə gəlmirsən bura? Sən kimsə, onu sən hazır parlament təmsil edirsən? Bu gələ bir ki, mən uşağa mənə də alladı, söz oynfırladı ki, deyir, mən gedirəm Avropa, deyəm ki, Azərbaycan parlamenti qanunsuzdur. Halbuki Avropa, Azərbaycan parlamentinin mandatı ilə gedib Avropaya. İndi yeni bir adam ya da kənardan ictimai fəaliyyətlə məşğul olan, həmin bu acı təcrübələri yaşamamış adam təklif edir ki, mən də bir görmək istəyirəm, bunu biz başa düşürük. Və biz bu adamlara başa saldıq, izah elədik ki, indi o imkan yoxdur. Bəli, biz hamımız qəbul edirik ki, heç olmasa yarım demokratiya şəraiti olunda,
Hətta seçkilərdə səslərin sayılması düz olmasa da, amma rəqabət üçün, yarışmaq üçün minimal şərtlər olanda seçkiyə getmək də bir mübarizə vasitəsidir və biz bunu zaman-zaman dəfələrlə istifadə eləmişik. Siz nə başa düşdünüz dostlar? Seçki deyil, nəticələri düz sayılmasa da, amma mübarizə imkanı varsa getmişik. İstifadə eləmişik. Nə istifadə eləmişsən ki? Əgər sən bilirsəndir ki, seçkinin nəticəsi sayılmadı, onu niyə gedirdin bəs? Xəyanət, oyunbazlıq sən elədiyin idi, yoxsa bu günləri bizim dediyimizdir? Biz deyəmiz, elə gedək ki, seçkin nəticələri necə sayı-sayısı verdiyimizə deyil, elə belə gedək, oyunbazlıq eləyə Əli-Kərimi kimi, deyək ki, seçkin olduq da biz. Yox, biz deyirik ki, gedək xalqı qaldıraq ayağa mübarizəyə. Bir sentyabrda millət durusun, məntəqələr mühasirəyə alsın. Gəlin əl-ələ verək, bunu eləyək deyirəm mən. Yoxsa seçkiyə gedirəm, mən mandat alım, sənki kimi mandat oynayım, yox. Adam özü etiraf edir, dostlar. Özü özünə də bir fiş eləyir. Etiraf edir ki, Allah bunu dindirir, danışdırır. Ki, mən bilə-bilə ki, seçkinin nəticələri sayılmıyor da düzgün. Gedib işlə gedəmişəm. Bəs onda indi nə fərqi var? Sən indi niyə əsl mübarizəyə qoşulmasın, cəhənnəmə qoşul, əleyhinə niyə bəzi iş aparırsan? Amma indi izah elədik ki, heç bir rəqabət imkanı yoxdur və həmin adamlar bizi başa düşdülər və demək olar ki, hamısı sakitləşdi. Və sakitləşməyən kimlər qalıb? Az sayılı adamlardır. Bunun özü Azərbaycan xalqının yetkinliyi ilə açıqı. Baxın, dostlar, baxın, ətaləti, laqifdi bu millətə yetkinlik kimi sıriyan bir əxlaqsız gədə var. Bizim ünvanımızda söhüşlər, təhqirlər yaydıra-yaydıra. Xalqın seçki prosesində ətalətini onun yetkinliyi kimi dərkiliyi qiymətləndirir. Bu az sayda olan adamlar və ya ictimai fəallar, blogçular, jurnalistlər, necə desək, ola bilər. Deməli, bu adamlar israr edirlər. Baxmayaraq ki, artıq elə kampaniyanın yarısı arxada qalır, amma öz israr edirlər. Xalq cəbhəsi seçkidə iştirak eləməlidir, Milli Şura seçkidə iştirak eləməlidir. Dostlar, Azərbaycan, məsələn, bu sosial şəbəkə mühitində kimsə, mən bir oxumuram, bilmirəm, bəlkə siz bilirsiniz, kim tələb edib ki, siz iştirak eləməlisiniz? Mən buradan dəfələrlə deyirəm, iştirak eləb eləməmək sənin hüququndur. Biz onu deyirik ki, getmirsən getmə, amma xalqı fəallaşdırmaq istəyənlərə xain, xəyanətkar, bataqlıq deyib ləkə atmayın. 30 ildir bu hökumətdən bəhrələnən sən Əli-Kərimli və sənin ətrafındırıq küsur şaxlarıdır, anaların əxlaqından danışan gədə-güdələrdir. Siz busuz. Və 30 ili siz oynuyorsunuz bu rejimlə, bu hakimiyyətlə. Siz mandat oynayıb bunun ömrünü uzatmışsınız. Biz yox. Biz deyirik ki, Birləşəkənin xalqı qaldırıq ayağı rejimdən xilas olar. Bir deyirik ki, mandat alaq orada. Adam özünün əxlaqsızlığını, satqınlığını, xalqın getdiyini kimə qələmə verir? Və istəyir ki, başqalarını da ləkəli özü kimi eləyə. İştirak eləməmək, baykot eləmək, səhvdir və s. Kimdir bu adamlar? Oturub analiz edəndə biz görürük ki, ilk növbədə burada kütləviliyi yaradan trollar, hökumətin trolları, hər yerdə. Baxın, mənim bütün paylaşımlarımın müzakirəsində, şərh bölümündə minlərlə troll iştirak edir. Bu adamın bu dediyinin yalan olduğunu bizə şey sübut edir. Sual verəm sizə, dostlar, hökumət xalqın seçkidə iştirakının tərəfdardır ya yox, hələ yox. Sual belədir. Bu rejim seçkidə xalqın iştirakını istəyir, yoxsa yox? Deyir, trollar deyir, mənim mövqeyimi tənqid eləyəsən, deyir, minlərlə insanın fəallığı bunun üçün bu trolldur bunlar. Hökumət nəyi istəyir? Xalqın fəallığını istəyir iştirakını, yoxsa iştirak edəməyin. Hələ yox, xaric imam yazsın. Fərqi yoxdur. Facebookda, YouTube-da, Instagram-da, TikTok-da, hər yerdə mənim paylaşımlarım olan yerdə, xüsusilə də seçki ilə bağlı olan paylaşımlarımın altında minlərlə troll, hökumətin muzlu işçisi iştirak edir və onlar bizim baykot qərarımızı tənqid edirlər. Dostlar, eşitirsiniz dostlar. Deyir, hökumət bizim baykot qərarımızı tənqid edir. Nə qədər həyatsız olasan ki, çıxıb ekrə, bu ilə ah yalan danışırsan xalqın üzünə. Hakimiyyət burada cəmatın namizədliyi qoymu versin, ki, hakimiyyət payda sədlərə barması kəliyib. Sərdər Canoğlu bir əzdən məsələ təqdim edəcəm, görün nələr baş verir bu ölkədə. Akilər. Heç bir partiya sədri, heç bir ciddi ictimai siyasi xadim namizədliyi verə bilməz. Niyə? Hökumət deyir ki, sənə vermişəm ayıb-ayın etsəkləri,
Pul bu qədər, bəsin sən, it kimi, köpək kimi, tolap ayı vermişək, o yerində, bəsindir. Sən mənim üçün bu rolda oynamalısan. Mən səni bu rola qoymuşum, burada otobüsdədir. Hökumət də onun tərəfdə. Turul, bu adam deyir ki, hökumət deyir, bizim baykot qərarımızı pis deyir. Tabii ki, onlar öz başına deyirlər ki, onlar onlara təqdim olunmuş mətnləri yerləşdirirlər. Deməli, hökumət və onun yandaşları narahatlar ki, biz bu saxta seçki prosesinin iştirakçısına çevrilmədik. Doğrudan mı dostlar, hökumət narahatdır? Həkişi, sən kimsən, sən özünə hesab edirsən? Görsən, seçkdə iştirak elədin, eləmədin, nə dəyişəcək? Son 30 ildə dəyişdi, iştirak elədin, nə dəyişdi? İştirak eləmədin, nə dəyişdi? O, kərəmətin sözü olmasın. Sənə bir adam günü qoyan var ki, sən iştirak elədin, nə olacaq ki? Deyir, hökumət bizim iştirak etməməyimizdən bəh narahatdır. O qədər, o qədər narahatdır ki, dünən qəzetdə yazmışlar ki, İlham Əliyevin qarnı artırsın. Ayağı işləyir. İlham Əliyevin niyə İlham Əli Kərimi iştirak eləmir? Biz bu prosesdən kənarda özümüzü saxlaya bildik. Birinci kateqori adamlar bunlardır. Müəyyən sayda adamlar da var ki, ictimai fəal deyək onlara. Onlar da, belə deyək ki, açıq-aşkar hökumətin xidmətçisi kimi görünmək istəməsələr də, amma hökumətin ürəyindən keçənləri eləyib ondan bir sağol qazanmaq istəyənlərdir. Onlar da istəyirlər ki, bu şəkildə dolayı xidmət göstərsinlər, qərb sayağı xidmət göstərsinlər hökumətə, onların ürəyindən keçəni eləsinlər və müxalifəti haqlı-haqsız hər fürsətdə tənqid eləməklə, müxalifətlə aralarına məsafə qoysunlar, hökumətə də jest eləsinlər ki, baxın, sizin qarşınızda olan özü də prinsipial, hökumətin təbirincə radikal müxalifəti biz Hökumətin təbirincə sözündə düz deyir. Hökumət bunu radikal müxalifə kimi sırır dünya və xalqa. Azərbaycan xalqı gözə bilir ki, bunlar çoxdan müxalifət deyirlər. 2019-un oktyabr ayından. Mən sizə demişəm, yazı gəlir, qutardı. Əli Kərimli, meeting, bitdi bu şeylər. Ramiz Rıza, Mehdiyev getdi, Əli Kərimli erası bitdi. Buzdan salmaqla məşğuluq, bizdən razı qalın. Deməli, bu qrupda da adamlar israr edirlər və bir başqa bir qrupda var ki, bu insanlar da... Bu dediklərini dostlar bizim ünvanımıza deyir, diqqətli olun. Bunu açıq deyək ki, müxalifətə müxalifətçiliyi özlərinə peşə edirlər. Deməli, ilin bütün fəsillərində bunlar müxalifəti haqsız çıxardırlar. Seçki olanda da müxalifət tənqid olunur, seçki olmayanda da. Seçkiyə getsən də tənqid olmazsan, seçkiyə getməsən də tənqid olmazsan. Deməli, bir qrup adam formalaşıb ki, Azərbaycanda, çox təəssüf ki, sosial şəbəkələrdə xeyr adam da izləyir bu adamları. Çox təəssüf ki... Dostlar, mən nəzarətçilərdən xahiş edirəm, gözümə mənim sataşdı, Əli Kərimin bu kütür şaxlarının hamısını bloklayın kanaldan. Bunlar anaların əxlaqı ilə danışan gədələrdir. Bunların səviyyəsi çatmır ki, çıxsın öz sözünün argumentlə desin. Ancaq söyüş təhqir ilə danışarlar, hamısını bloklayın xahiş edirəm. Sosial şəbəkələrdə xeyr adam da izləyir bu adamları. Dediyim kimi, nə baş verir versin, seçki olsa da olmasa da, seçkiyə getsək də getməsək də, biz onsuz da həmişə pisik. Hər zaman biz haqsızıq, hər zaman biz səhv edirik həmin adamların təqdimatında. Və həmin adamlar da artıq bizim deməli xalqımız axı uzun illərdir prosesləri müşahidə edirlər. Onlar görürlər ki, bu adamlar o qədər qərəzlidirlər ki, müxalifətə. Düz yerdə də heç bir əsas olmayanda, bəhanə olmayanda da müxalifətə şər atırlar. Və bunlar əlbəttə ki, əgər müxalifəti israrla bu seçkidə iştirakə çağırırlarsa, deməli bu müxalifətin xeyrini olmaz. Müxalifətin xeyrini olan şeyi axı bu adamlar çağırmaz. Çünki bu adamlar ilin 365 günü müxalifətə müxalifətçiliyi ilə məşğul. Çox güclü argument tabi be. Özündən nəsə uydurur, bədbəxt olur. Sən nə var bu yaxşı gördük ki, sən dəstələnmədik. Mən dostlar 2017-ci ildə bu gədəni elan eləmişdim lider kimi, müxalifətin lideri kimi və getmişdim şəxslə Müsavat Partiyasına Arif Azili ilə görüşməyə ki, onu dəvət edirdim ki, gəlin Əli Kərimlə birdə onun ətrafında birlik yaradaq. Sağ da gedib jurnalistə sual verə bilərlər. Arif Azili mənə incikliyim bildirdi ki, sən əvvəl onu lider elan edirsən, sonra gəl mənə deyirsən, ged onunla bir əməkdaşlıq elə. Nəzə bir söhbətimiz oldu vaxt Arif Azili ilə. Və mən də dostlar, bir çox partiyaların qapılarını eləsi oldu ki, 8 dəfə döydüm o vaxt. Gəl ki, birləşmək lazımdır, birləşmək lazımdır.
Çünki 2018-ci prezident seçkiləri öncəsi mən dərdən qabıqdan çıxırdım ki, bunları gətirən bir ay ya. Və vahid namizəd kimi də bunu verək o vaxt qabağı, bu ilə mən Əlkərim, Allahım şahiddir. Və hətta bu Əlin özdə demişdim ki, ikilikdə, Əli bax, ay, ehtiyatlı ol, bunlar səni yığıb bir araya, səni aradan çıxartmaq istəyərlər. Sən demə, içində baxıb mənə gülürmüş o vaxt, gəl, bədə vaxt da olur. Sən hüquşunas adam, məndən yaşlı təcrübəli, hələ də məni tanımırsan mən kimə. Bu mənə içərisində gülürmüş. Ona görə mən... Ay, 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 nə deyim mən? Milli Şuranın dostla yaradılmasının təşəbbüskarlığı bir də mən olmuşam. Mən danışmışam. Onun prinsiplərini o vaxt Eldar, nədir o? Adı Eldardır da. Eldarla, nə bilim, köçəli ilə bir yerdə mən müzakirə eləmişəm. Sonra 2013-cü ildə məni həbs elətdirdilər. Öz bildikləri formada başladılar Milli Şura, nə bilim, getdilər üstdən mövqe gətirdilər. 2013-cü ilin prezident seçkilərində vahid namizəcəd, mən həbsxanadaydım. Mən onda inanırdım bu adama. Niyə mən sənin yaxşı işi pisləməliyəm ki? Ax, mən səni müdafiə eləmişəm, dəstəkləmişəm. Hə, 2018-in mayından sonra sənin satqınlığını görəndə, biləndə, Eldə Namazov, bəli, təşəkkürlər, Eldə Namazov. Soruşu deyəcəyiniz. Təkcə bu qərəzli adamların bizi israrla bu seçki şovusuna cəlb eləməyə çalışmağı xeyr adamı tərəddüddən xilas elədi ki, aha, deməli, əgər bu müxalifətə müxalifət, əgər bu müxalifətçiləri gözdən salmağı özünə peşə eləyənlər israrla müxalifəti ora dartırlarsa, deməli, orada bataqlıq var. Bunu təbii ki, dostlar, bizim ünvanımıza deyək şəxsən. Deməli, heç kəs, mən dəfələrlə demişəm, bir dəfədən təkrar edirəm, kimisə zorla bu seçkidə iştiraka çağıra bilməz özdə siyasətçini. Bunun hüququdur, partiyadır, deyib, mən iştirak eləmirəm. Dəfələrlə demişəm, bundan sonra min dəfə təkrar edəcəm. Mənim xalqıma təklifim odur ki, bu seçkidən iştirak eləmək lazımdır. O gündən namizə səfər o gözəl bir, belə deyək də, formular müəyyənləşdirdi. Fəal seçki, pasiv seçki hüquq olanların vasitəsi ilə aktiv seçki hüquq olanları aktivləşdirmək. Yəni, namizədliklərin verilməsi ilə, namizədlərin vasitəsi ilə, ev-ev gəzməklə xalqı fəallaşdırmaq. O xalq fəal seçki hüquq olan hissədir. Namizədliyin verənlər pasiv seçki hüquq olan kəslərdir. Bunların vasitəsi ilə böyük kütləri fəallaşdırmaq. Qaldırıq ayağa. Bəlkə alındı. Biz çəkdə edək, əlimizdən bu gəri bunu eləyək. Görək, bu xalq ayağa qalxa bilir, yoxsa biz bunu istəyirik. Sən durub oradan deyəndə ki, bu xəyanətdir, bu bataqlıqdır. Mən sənə cavab verəcəm, özdə layiq olduğun kimi. Sənin tərəfdarların dili ilə, sənin öz əxlaqınla. Yaxşı yeri olsaydı çağırmazdılar. Bu özü də cəmiyyət tərəfindən öz qiymətini aldı. Əlbəttə ki, bizim apardığımız izahat işləri, mövqeyimizi izah eləməliyimiz, müstəqil kütləvi informasiya vasitələrində, sosial şəbəkələrdə, internet televiziyalarında tezisləri ictimaiyyətə çatdırmağımız da öz işini gördü. Adekvat düşünə bilən insanlar, argument başa düşən insanlar başa düşdülər ki, həqiqətən də indiki şəraitdə bu imkan yoxdur. Bir daha vurğulayıram. Gəncdir, təcrübəsi yoxdur, öz başına gəlməyib, gedib təcrübə toplamaq istəyir, deyir, sizin belə yaşadığınız o acı təcrübələri mən də yaşamaq istəyirəm. İştirak eləsin problem. Ki, öz olabilə lağ eləyir o adamlara. Bədvaqdır oğlum. Aynı şey. Hökumət də boyko tərəfdarı bir səndən. Hökumət də namizədlərə deyək ki, verməyin. Adamlara namizədini qoymu, verməyin. Sərdə Canlıoğlu eşitəndə dərşdə gələcəksiniz. Tərəsməyin. Yoxdur. Yəni, biz belə a priori bütün seçkiyə gedənlərin hamısı ilə bağlı hansısa bir iqtihamımız filanımız yoxdur. Bilə-bilə, qəsdən bu prosesə don geyindirmək istəyib, onu seçkiyə bənzətmək istəyən, onu ciddiyyətin yaratmaq istəyən adamlara biz münasibətimizi bildiririk. Amma dediyim kimi, dostlar, sizdən bir sual verəcəyəm, əlimi dediyinə aid. Azərbaycanda bu seçkinin qanunu və ciddi sayan adam varmı? Hələ yox. Bizim mehirdən istə mən olum, istə bizim qonaqlarımız olsun, istə siz olasınız. Azərbaycanda bu seçkinin qanunsuz keçirildiyini bilməyən varmı? Seçkinin saxtalaşdırılacağını bilməyən varmı? Bu seçkini ciddiyə qəbul edən varmı ki, bu qaydada biz seçkə gedib, nə isə nail olacaq hökumətin oyunlarına? Oyun qaydalarını əməl eləməklə gör, nəsə nail olacaq. Ham yazı yox. Onda bu Əli Kərimi kimdən danışıb yalanları? Azərbaycanda kim
hakimiyyətin qanunu seçib keçirəcəyinə inanır. Məli Kərimli, səndən başqa buna inanan yoxdur. Sən inandın 95-də getdin, 5 yer aldın. Sən inandın 2000-də getdin, yer aldın. Səndən başqa inanan yoxdur. Özündən danışırsan. Bu adamın öz etiraflarıdır. Prinsip etibarilə başqa bir taktiki xətt seçib o adamlarla da bizim işimiz yoxdur. Hə, qaldı ki, o sizin deyirsiniz ki, biz dönə-dönə izah eləsək də müəyyən adamlar elə israrla deyir ki, bəs əvvəllər biz siz seçişlərdə iştirak eləmişsiniz, indi niyə iştirak eləmirsiniz? Gəlib, indi əsas sualların birinə cavab verir. Eybi yox, mən Azərbaycan xalqının istənilən təbəqəsinin mövqeyini nəzər alıb onlara yorulmadan dəfələrlə izahatlar verə bilərəm. Bir daha, belə deyək, qulağını tıxıyıb, gözünü bağlayıb, bütün argumentləri eşitmək istəməyən adamlar üçün bir daha təkrar olaraq deyirəm. Bəli, biz seçişlərdə iştirak etmişik dəfələrlə. Eyni mərkəzi seçki komissiyası, eyni şərtlər, eyni rejim. Müxtəlif nəticə verə bilməz, dostlar. Yadınızda bir şey saxlayın, obyektiv qanuna uyğunluqdur. Eyni şərtlər daxilində, eyni hərəkətlər müxtəlif nəticələr verə bilməz. Təkrar edirəm. Eyni şərtlər daxilində, eyni hərəkətlər müxtəlif nəticələr verə bilməz. Əgər sən iştirak edib, qalib gəlibsənsə güya, indi heç bir şərt dəyişməyib, indi qalib gəlmək olar. Deməli, əgər sən indi qalib gəlməyə mümkün hesab eləmirsənsə, deməli, o vaxt sənə o mandat verilib, sən alver eləmirsən. Sən şərtlə buraxılmışsan parlamentə, 2000-ci ildə, 95-ci ildə. Bu da Əli Kərimin özünün etirafıdır. Çox dəfə, daha çox iştirak eləmişik, nəinki baykot eləmişik. O zamanlarda Azərbaycanda indikinin heç 5-də 1-i qədər siyasi məhbus yox idi. Bəli. Stop. Düz deyir bu adam. Adam həyasızcasından çıxıb efirə, xalq yalan danışır. Rəqəmlər var, ey. O vaxt 700, bugün 300 deyirsə, o vaxt 700 siyasi məhbus var və mən şəxsən siyasi kırıq zadim mən. Sən ikinci ilə gedib mandata satqınlıq edilən hökumətlə, mən sənə məhdub yardım ki, biz çürür yeçərdə, nə gedib mandat oyunu oynayırsınız orada? Adam görür, nə yalan danışır. Deyir ki, o vaxt siyasi məhbusların öz xəyanətini əsaslandırmağa çalışır. Bir, o vaxt güya sən demək siyasi məhbus az imiş, indi çox oymuş. Bunu başa düşmədim. Seçkiyə nə maneçiliyi var ki? Anlamadım mən. Amma fakt özü yanlışdır. Bugün bunların dediyi 300-dən çox nəsə belə də, az çox aşağı yuxarı siyasi məhbus var, o var 700, 500, 400. O var daha çox idi. Adam çıxır yalan danışır xalqa. 5-də 1-i qədər. O 2000-ci ildə 700 nəfər Avropa Şurasına üzv olanda bizim olan siyasi məhbus. Fikir verirsiniz dostlar, özü bilir ki, rəqəm var axı. 2000-ci ildə bu adam mandat alanda 700-dən çox siyasi məhbus var idi. İndi görür siyasi məhbuslara necə bir şeyli təfsir eləməyə çalışır. Məhbusları heç kim onu argument kimi gətirməsin. Əlbəttə o adamlar da bir siyasi məhbus sayırdı. Baxın, bir-birinə deyilsin, yalanı uydurubdur. Onlar da bir siyasi məhbus sayırdı, amma onlar üçün nədir amin? Niyə nədir amin? Onlar insan deyildilər. Onlar siyasi məhbus deyildilər. Bunların siyasi məhbus olmadığını görün, bu adam necə izah eləyir. Tərtərdə cinayət olduğunu o vaxt izah elədiyi kimi. Adamlar silahlı qarşı durmanın iştirakçıları idilər. Siyasi mübarizənin yox, silahlı qarşı durmanın. İşləyiniz dostlar. Bu da bunun verdiyi qiymət siyasi məhbuslara. Onlar siyasi isə nəmə qarşı durmanın məhbusdur. Boşa düşünmədim, siyasi məhbusdur yoxsa yox. Bu siyasi qarşı durmadır, bu siyasi fəaliyyətdir, bu nə bilim, oğurluq eləyib, bu bandit eləyib. Sən bunu siyasi məhbus kimi vermirsən, abla vermirsən. Tanınıb-tanınıb. Bu siyasi məhbus qutadı getdi, onun nəyə görə siyasi məhbus olması, onun statusunu dəyişdirməz ki, siyasi məhbusdur. Adam 2000-ci ildə seçkidə iştirak eləyib mandat alverinə getdiyini əsaslandırmaq üçün indi də siyasi məhbuslara böhtən atır ki, sən demə o vaxt o siyasi məhbusların bəziləri bir çoxu silahlı qarşıdurma məhbusuymuş. Bu da yeni bir termindir ki, silahlı qarşıdurma məhbusu. İndi isə məhz siyasi mübarizənin iştirakçısı olaraq bir dənəsinin silahı olmayan 300 nəfərdən artıq insan var məhbəsdə. Bizim seçişlərdə iştirak elədiyimiz zamanlarda bir daha vurğulayıram ki, bunun
Az bir qismi də yox idi məhbəslərdən. Dostlar, indi mən sizə sual verirəm. Siyasi məhbusun seçdə iştirakı da manesliyi var. Nə əlaqəsi var? Sizcə siyasi məhbusun çoxluğuna görə seçkiyə gedib, seçkinin uduğu xalqa qaldırıb, onları azad eləmək lazımdır, yoxsa siyasi məhbus çoxdur deyə oturaq evdə? Bu necə başa düşürsünüz siz? Mən buradan xahiş edirəm, Əli Kərimin tərəfdarları yazsınlar öz fikirlərini. Necə fikirləşsiniz bunu? Siyasi məhbus çox olduğuna görə seçkidə daha çox iştirak eləməliyik, yoxsa siyasi məhbus az olanda iştirak eləməliyik seçkidə? Hansı da vacibdir, hansı şəraitdə seçkidə iştirak daha vacibdir? Anlamadım mən. Siz anlayırsa yazın deyin zəhmət olmaz, amma bilsin. Seçki nə aidiyyatı var? Siyasi məhbusun nə aidiyyatı var seçkiyə? Lav olsun ki, 5 min adam siyasi məhbusdur. Sənətçində o siyasi məhbus olmasın deyə, o zəlalət davam etməsin deyə gedib seçkiyə xalqı qaldırmayığa rejimi dəyişdirməlisən. Bu adam deyə yox. Çox siyasi məhbus olanda seçkiyə getmək olmaz. Bu qədər deyildi siyasi məhbuslar Azərbaycanda. Bizim seçkilərdə iştirak elədiyimiz bütün zamanlarda, bütün seçkilərdə sərbəst toplaşma azadlığı məhdud da olsa olub. Biz başda mitinglər eləmişik. Hətta rayonlarda mitinglər eləmişik. İndi hamı bilir ki, 5 ildən artıqdır Azərbaycanda bu imkanlar tamamilə aradan qaldırılıb. O vaxtı sən elədiyin mitinglər Ramiz Mehdiyev razılığı və ssenarisindən indi konkret çərçivə, yer, şuar. Sən hətta Əli, xalq, mən dəfələr olmuşam o mitinglər hamısında. Cəmuat əsən vətənlər istifa qışqıranda bu dərhal dönüb elə kadrlar görüb gəldim. Yandakini danışırdı. Bir dəfə də olsun bunun təşkil etdiyi mitinglərin birində də tribunadan istifa şuarına dəstə verilməyib. Xalq istifa qışqırır meydanda. Öhtərək ötür bağı ki, sən anda bu şuara deyə bilərsən, belə aparacaq və səlam. Bu da sorular hər şey subut olundu. İndi də buyur miting elək. Sənə mani olan var, görəyələ. O vaxtda mitingi icazə edirdin, ona görə indi bacarmırsa müstəqil miting təşkilləməyə. Yoxdur sərbəst toplaşma azadlığı. Biz iştirak elədiyimiz seçkilərdə, biz məntəqələrdə minlərlə protokol toplamışıq. İndi... Onu keçməyək. Dostlar, indi bir sual verim sizə. Miting yoxdur deyə seçkiyə getmək olmaz. Mitingin seçkinə aidiyyatı var, başa düşmədim mən. Sən mitingi o vaxt edirdin, şey meydanında, bu, nədir bu, məhsul meydanında. İndi sən Şamaxıda, deyək ki, namizəsən, parlamentdə. Gəl bu, məhsul meydanında miting eləmək, o Şamaxıya, Balakənə nə aidiyyatı var, Astara nə aidiyyatı var? Fikrimi deyə bilirəm. Bu adamın dediyi argumentlər hamısı, o, bəzi bunu xoşluyur da, bu çıxsın müəyyən televiziyalara, ya qənimət kimi yazsın, göndərsin, olsun, deklamasiya oxusun, deyəsin oradan. Belə bir təcrübəsiz bir qız uşağına olsun, o sual versin, bu da cavab versin, belə əzbərlədiyi bəzi terminlər var da, onları istifadə eləsin, nə gözlə cavab verdi bu. İndi mən sual verirəm, qənimət, sual verirsən sən Əliyə sonra. Sənin bu miting icazə var, yoxdur, bunun parlament seçkilərinin aidiyyatı var. Sən Bakıda miting eləyə bilmirsən. Bunun Sabirabadda, Beyləqanda, Astarada, Şəkidə, parlament seçkilərinə namizəti verən bir adama nə aidiyyatı var? Sən namizətsən, ged rayona, seçkilərin görür, kənd və kənd gəz, ged çayxanalara, parklara, evlərə, sən kim anırır ki? Mani olan yoxdur uslar. İmza toplama kampaniyasında adamları mani olan yoxsa girmə bu evlərə imza toplama. O başqa şeydir ki, adamların hökumətə çalışır, yap da çalışır, eləcək. Amma hələlik bizim bugün şəxsən mənə əlaqəsi olan bir nəfər də olsa namizə deməyib ki, imza toplamağa mani olurlar. Sənə namizətlərin birini hücum ediblər. Gəlib öz kəndində hücum edib hökumət adamları. Amma imza toplamağa mani olan yoxdur ki, adam imzasını topladı, verirdi 500. 500 mətə olub, hamısı. Vadi xanımda, nə bilim, Müşfiq də... Dəstəri bizim müəllim də 6 aylı ordubatdan hamısı toplu veriblər artıq. Kim sənə mani olar? Yəni, bunun da o mitingdən bağlı dediyi argument bugündə keçərli deyil. İştirak edən, biz iştirak eləmir son seçkilərdə. İştirak edənlər o protokolları ala bilirlərmi? Kimsə məntəqədə protokol yazıb, oradakı müşahidəsiyə təqdim eləyirmi? Aha, bax, burada məsələ, dostlar, maraqlarımız üstə düşür. Bu məsələ doğrudan da yerində deyilib. Əsas məsələ protokol almaqdır.
sən əvvəl də almamışsan, indi də verməyəcəklər. Bəli, verməyəcəklər. Biz də bunu bilirik. Ona görə mən seçiyə həmişə deyirəm ki, acəm ahad. Hamımız eşidirsiniz də bunu. Sentyabrın birində biz gedirik səs verməyə ona görə ki, duraq Allah mühasirəyən məntəqəni. Xalqı biz buna çağırırıq. Xalq qoşulacaq, qoşulmayacaq, o başqa məsələdir. Bu xalqınız bildiyi şeydir. Biz üzərimizə düşən eləyək, o dünyada Allaha deyək ki, Allah, mən bu xalqa dedim. Xalq istəmədi, canı çıxsın, bu zülmü yaşasın özü bilər. Ancaq mən üstümə dedim, elədim. Mən siyasətçi olaraq, mən hüquqşünas olaraq, mən vətəndaş olaraq, insan olaraq, müsəlman olaraq borcumu yerinə yetirdim. Dedim, çağırış elədim. Alın mühasirəyə, protokolları götürün. Amma dostlar, bir şey bilərsiniz. Protokollar almaq üçün hər bir namizədin nümayəndəsi olmalıdır rəsmi qaydada. Məntəqələrdə. Ki, səs salınmasında iştirak edəsin. 2-3 nəfər ən azı müşahidəsi olsun. Yaxşı, adama soruşanlara, Əli, sən müşahidəsi verməmişsən. Namizət verməmişsən, nümayəndən də yoxdur. Protokol necə alacaqsın? Sən partiyanı qeydətdən keçirmək üçün 5000 imza toplaya bilməmişsən. Bəs bu 6000 məntəqədə sən neçə müşahidəsi qoya bilərdin? Neçə, nə bilim, vəkil qoya bilərdin, nümayəndə qoya bilərdin? Yoxdur sənin, sənin gücün yoxdur, onun görə nağıl danışırsan. Mən isə sizə dəfələrlə buradan çağırış elədim ki, ey adamlar, qiriyyətiniz olsun, tərbiyəniz olsun, gəlin birləşin bir yerə, bütün partiyalar gücünüzü qoyun, vahid cəhbədən hərəkət edək. Belə bütün məntəqələri, bütün məntəqələrlə nəzarətə və xalqı qaldırıq ayağa. Nə eləmədiniz? Niyəsin səbəbini sərdə cavabı açacaq bir azda. İndi o proseslardan qalxıb. İndi artıq protokollar dairədə yazılır. Qutulara nə atılması, nə qədər atılmasının heç bir önəmi yoxdur. Gedib təlimata uyğun olaraq saxta protokollar yazırlar. Bizim iştirak elədiyimiz seçkilər zamanı ölkədə az çox müstəqil mətbuat qalmışdı. Qəzet çıxırdı. Stop. Dostlar, deməli, materialın 17-ci dəqiqəsində qaldıq, 4 dəqiqəsi deyəsən, 3 dəqiqəsi qalır, geyirdiyiz, deyəsən, artıq 2 saat efirdəyik, sizin başınızı ağrıtdı, mən yordum. Bu gəldiyi, dediyi argument olduqca ciddi bir argumentdir, mətbuatla bağlı. Ona görə də icazənizlə verişi burada saxlayıram. Sabah qaldığımız yerdən davam edəcəyik və sabah 3 dəqiqə bu adamın, deməli, qalan fikirlərini şərh edib istəyəcəyik Sərdar Cəlaloğlunun bugün yayılmış söhbətinə. Sərdar Cəlaloğlu bilirsiniz ki, namizədliyim vermişdi, Şahbuz, nə bilim, hansı dairədən Kəngəri dairəsi deyilən dairədə idi. Oradan namizətin geri götürübdür. Səbəbləri ilə bağlı geniş açıqlama veribdir. Ölkədəki vəziyyətdə çox gözəl şərh eləyibdir. Mən hamınızdan üzr istəyirəm, efir sağlamaq lazımdır. Hava istəyir, siz də narahatsız və yoldaşlar mənə yazırlar ki, qalsın sabaha. Sabah qaldığı bu yerdən davam edək. Fikirlərinizi yazın, rəylərinizi bildirin və bəyənin paylaşın. Hər birinizə mən təşəkkür edirəm. Sabah saat 21:00-da görüşmə ümid edirəm. Sağlıq.